Ermənistanın xüsusi istintaq komitəsində keçmiş kənd təsərrüfat naziri Sergio Karapetyanla üzləşmə zamanı Serj Sarkisyan özünü saxlaya bilməyib və təhqiramiz ifadələrə yol verib. Qraparak qəzetinin məlumatına görə, üzləşmə zamanı Karapetyan keçmiş rəisin üzünə baxa bilməyib. Sarkisyan Karapetyandan soruşub, Sergo, mən sənə belə bir şey demişdim. Söhbət Sarkisyanın şəxsən o zamankı nazirə fermerlər üçün dizel yanacağının alınması məsələsində Flash şirkətinə üstünlük verməsini tapşırmasından gedir. Üzləşmə zamanı ex-nazir cavab olaraq inanclı insan olduğunu və yalan danışa bilməyəcəyini deyib. Sarkisyan bu məqamda özünü saxlaya bilməyib. Əgər sən inanclı insansansa, niyə mənim qanunsuz göstərişlərimi yerinə yetirdin və dövlətə ziyan vurdun? Bu sözlərdən sonra Sarkisyan təhqiramiz ifadələr səsləndirib.